Ve bu günlerim öten gün gece saatlerinde orada herkesin şad haber gözlediği bir halda onların cansız bedeni çıkan 4 tələbəmizin ağır haberini aldık ve bugün indi biz Sumqayıtda həmin o 4 tələbədən ikisinin evində təəssüf ki qonaq olacağıq. Hal-hazırda biz gündüz Nəzərzadənin ailəsinin yaşadığı Sumqayıt şəhər 9-cu mikrorayon ərazisindeyik. Allah verdi və Şəfiqə texniki təbiət mühəndisi müəlliməsi. Böyle texniki təbiət mühəndisiyəm, ona görə dedim ki, gündüz o məktəbin məzunudur. Eyni zamanda Hümam da o məktəbin məzunudur. Bizim məktəbin ən fəal şagirdlərindən olub, ən sevdiyimiz şagirdlərindən olub. Bugün mənim için de çok ağırdır danışmak, çıxış eləmək onlar haqqında. Kaş Allah'ın altında bir mənfi cəhətlər olardı. Mən hardasa bir incikliyim olardı, yox. Mən bir nöqsan tapıram. Hər ikisi, hər iki şagird çok ağıllı, tərbiyəli, nümunəli şagirdlərdən olub. Gündüz də, nə deyim, gündüz ümumiyyətlə bambaşqa cür mən onun əsr müəlliməsi olmuşam, iqtisadi müəlliməsi olmuşam. Çox tərbiyəli, çox ağıllı, çox düşüncəli, bir kəsin xətrinə dəyməyən bir şagird olubdur. Mən bu 4 şagirdin, 4 tələbənin valideynlərinə səbir diləyirəm. Allahdan rəhmət olsun deyirəm. Gündüzün də valideynlərinə səbir diləyirəm. Nə deyim, başımız sağ olsun deyirəm. Kaş belə olmazdı. Magistratura girməmişdən öncə aptekdə əzəcək doxurdum. Aptekdə buyurdum, bir günün arxadan məni kimsə qucaqladı. Müəllimə, necəsiz? Ya baxdım, çox sevindim, çox şad oldum ki, ağ xalatda onu gördüm. Çox şad oldum, bəli, görmüşəm. Əlaqələrim var, həmişə də var, onların qrupları var, sinif yoldaşlarının özümün əlaqəm vardı, bəli. Ola məni unutmur, mən də onları unutmamışam. Bir deyir, insanın yadında pis insanlar qalır, bir də yaxşı insanlar. Bu mənim yaddaşımda həmişə yaxşı kimi qalırdı.